Azərbaycan politoloqlardan biri açıqlama verib ki, Ukraynaya etdiyimiz humanitar yardım, ümumiyyətlə Azərbaycan-Ukrayna, Azərbaycan-Rusiya münasibətlərinə baxsaq müsbət mənada, Bakı hər iki tərəfə danışıqlar predmetində ev sahibliyi edə bilər. Necə, nə qədər real hesab edirsiniz bu fikri? Əslində Azərbaycanın paytaxtı Bakı şəhəri bir çox maraqlı danışıqlara ev sahibliyi edib. Müharibə başlayanda hətta amerikanlarla ruslar da bir neçə dəfə Bakıda görüşüblər. Mətbuatdan gedən məlumatlar idi bunlar. NATO-nun komandanlığı ilə Rusiyanın komandanlıq nümayəndələri Bakıda görüşlər oldu. Bu onu demək əsas verir ki, həm Qərbin, həm Rusiyanın güvənə biləcəyi məkandır. Və belə bir danışıqların Bakıda baş verməsi mümkündür. Bu ehtimal var. Amma çox güman ki, danışıqlar olacaqsa, bu, körfəz ölkələrinin birində və yaxud da Hindistanda baş verməsi daha böyük ehtimal sayılır açığı. Çünki Ukrayna tərəfindən də bəzən, belə deyək də, mənasız etirazların şahidi olurum. Məsələn, son zamanlar Sokara baykot çağırışları, Azərbaycanla bağlı inciliklər mənasız yerə, qaşınmayan yerdən, necə deyərlər, qan çıxartmağa bənzəyirdi. Ukraynalılar anlamalıdırlar ki, Azərbaycanın etdiyi yardım, Azərbaycanın mövqeyi Ukrayna üçün həddindən artıq vacibdir. Həddindən artıq vacibdir. Və bu yaxınlarda, məsələn, Ukraynanın müstəqillik günü ilə bağlı Azərbaycan prezidentinin də məktubu oldu, təbrik məktubu. Paşinyanın da təbrik məktubu oldu. Açsınlar, oxusunlar ki, hansı məktubun məzmunu necədir? Azərbaycan net şəkildə ərazi bütövlüyünü tanıdığını, ərazi bütövlüyünü müdafiə etdiyini Ukraynanın, bugünə qədər humanitar yardım göstərdiyini və bundan sonra daha çox göstərdiyini bəyan edib o məktubda Azərbaycan prezidenti. Ermənistanın başnaziri isə 2-3 cümlə ilə Rus və erməni xalqlarının dostluğundan yazıb. Tarixi dostluğundan. Dövlətlərin yox, yardımdan yox, ərazi bütövlüyünü dəstəkləməsindən yox. Yəni bu nöqtəyi nəzərdən Azərbaycanla Ermənistanı hansısa bir formada müqayisə etmək ki, ay, Ermənistan Rusiya ilə az qala düşməndir, Azərbaycan isə Rusiya ilə az qala dostdur. Bu çox yanlış yanaşmadır, həddindən artıq zərərli yanaşmadır və çox yaxşı ki, Ukraynada ağıllı adamlar var, bu kampaniyanın qarşısını kəsdilər və çox maraqlı və Azərbaycana doğrudan da xeyirli və dürüst olan məlumatlar paylaşdılar. Yəni, Ukraynalılar bir şeyi anlamalıdırlar ki, Cənubi Qafqazda öz təhlükəsizlik problemini həll etmiş yeganə ölkə Azərbaycandır. Və Azərbaycanın atdığı addımlar son 200-250 illik müddəti götürsək, Rusiyanın Cənubi Qafqazda ən çox zəiflədən dövrə təsadüf elədi. Və bunun Azərbaycanın atdığı addımlar buna səbəb oldu. Azərbaycan Şuşa bəyannaməsinə görə Türkiyə ilə, qardaş Türkiyə ilə öz təhlükəsizlik problemini həll edib deyə Cənubi Qafqaz ölkələr arasında yeganə Azərbaycandır ki, Rusiyaya artıq belə də ayı kimi baxmır. Azərbaycan üçün Rusiya artıq sağmal inək kimidir. Hamı xeyir götürürsə, Azərbaycan da xeyir götürmək istəyir. Hamı pul qazanmaq istəyirsə, o cümlədən Qərb. Qərb bəyən pul qazanmır mı bugün Rusiyadan? Mən sizə bir rəqəmi deyim. 2 il yarımda Avropa ölkələrinin hərbi sursat, Qərb ölkələrinin, Amerikanın da içinə qatsa, Ukraynaya hərbi sursat, maddi, belə deyək də, humanitar yardımlarının ümumi həcmi 178 milyard dollar olub 2 il yarımda. Bu 2 il yarımda Rusiyadan aldıqları enerji daşıyıcılarının dəyəri isə 205 milyard dollar olub. Yəni Qərb də alverini edir, Qərb də pulunu qazanır, Ermənistan da qazanır. Azərbaycan niyə qazanmaz? Niyə qazanmasın da? Yenə deyirəm, bizim üçün artıq Rusiya təhlükəli ayı deyil, çünki yanımızda bozqurt dayanıb, belə lap obrazı dayansın desək. Qanımızda Türkiyə deyən. Türkiyə ilə bağlı bizim Şuşa bəyannaməsində 5-ci maddəyə bənzər, NATO-nun 5-ci maddəsində bənzər maddə var. Bir-birimizin ərazi bütövlüyümüzü ordumuzla müdafiə eləmək. Və o bəyannamə, o müqavilə ermənilərə qarşı deyildi ki. Mən Ermənistan efirində olmuşam kanallarında bir neçə və dəvət ediblər. Onlara deyəndə xoşlarına gəlmir. Deyirəm, siz hardan bu ağla sahibsiniz və hardan düşünürsünüz ki, 10 milyonluq Azərbaycan, 85 milyonluq Türkiyə, 700 minlik NATO ordusu olan Türkiyə ordusu və 10 minlərlə silahlı qüvvələr olan Azərbaycan birləşir ki, 2 milyonluq Ermənistana qarşı mübarizə aparsın. Siz özünüzü çox yüksəkdən tutursunuz, belə deyil. O müqavilə
başqa təhlükələrə qarşı idi. Cənubdan və şimaldan gələ biləcək təhlükələrə qarşı idi və Azərbaycan bunu sığortaladı. Nə Ermənistan, nə Gürcüstan bunu bacarmayıb. Onların problemi bugün ondan qaynaqlanır. Onların təhlükəsizlik çətiri yoxdur, axtarışdadırlar. Rusiya çətiri dəlmə deşiyi olub, pis gündədir. Qərb isə istənilən çətiri verə bilmir. Çünki Ermənistanda və Gürcüstanda istədikləri kimi güclü deyillər. Azərbaycan isə iqtisadi olaraq qərbə inteqrasiya olunub, Türkiyə ilə təhlükəsizlik məsələsini həll eləyib, çətirini alıb NATO elementləri ilə birgə. İndi də Rusiyanı ayı kimi yox, bir qazanc mənbəyi kimi görür. Bundan Ukrayna niyə endişələnir ki? Əksinə, Azərbaycanın atdığı addımlar dolayısıyla Ukraynaya da çox ciddi xeyir verən addımlardır. Və bunu yaxşı ki, Ukraynada başa düşənlər var. İzləyicilərimizə tövsiyə edirəm ki, iki gün bundan öncə Aristoviçin böyük bir müsahibəsi var, bir saatlik verilişlərin birində. Qulaq alsınlar ona. Qardon da danışdı yeri gəlmişkən, Ukraynanın ən məşhur jurnalisti. Və mən dediklərimi, bundan öncə yazdıqlarımı da onlar orada da təkrarladılar. Rusiyanın Azərbaycanla münasibətlərində Azərbaycanı Rusiyaya, Rusiyanın nə günə qoyduğu, nə qədər zəiflətdiyi, Cənubi Qafqazdan necə sıxışdırıb çıxardığını hər iki jurnalist, hər iki şəxs çox aydın şəkildə izah edir. Yəni, Azərbaycan-Ukrayna münasibətlərinə hansısa bir formada xələl gətirmək istəyənlər oldu. Yaxşı ki, bunun vaxtında önünə keçmək mümkün oldu.